Növbəti ildən yaşa görə pensiyanın orta məbləği 50 manat artaraq 516 manat olacaq. Misyas xəbər verir ki, bunu Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev, Əmək və Sosial Siyasət və İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitələrinin birgə iclasında deyib. O bildirib ki, əlilliyə görə pensiyanın orta aylıq məbləği cari ilin sonuna gözlənilən 367 manatdan 43 manat artaraq 410 manata, ailə başçısını itirməyə görə pensiyanın orta aylıq məbləğinin isə 454 manata yüksəlməsi proqnozlaşdırılır. Zərin Tacmayız qızı Həsən Əsədov, Misya TV.